Aleykümselam ve rahmetullahi ve berekatuhu. Deməli, sual belədir ki, tövhid kəlməsinin və la ilahe illallahın mənası nədir? Bunun mənası odur ki, tövhid kəlməsi kəlmə olaraq vahhədə kəlməsindən götürülüb. Vahhədə, yəni təkləmək deməkdir. Lüğəti mənası, yəni təkləmək. Şəri mənası isə Allah Azza ve Celle'ni rububiyyətində, uluhiyyətində və ad və sifətlərində təkləmək. Tövhid kəlməsinin mənası budur. Yəni Allah Azza ve Celle'nin xəlq etmə sifətində öldürmək, diriltmək, rızqı vermək, rububiyyətə xüsusi olan, məxsus olan sifətlərdə təkləmək. Və uluhiyyədə qulların əməllərində, ibadətlərində Allahı təkləmək. Yəni Allahdan başqasına şərik qoşmamaq. Və ad və sifətlərində həmçinin Allah Azza ve Celle'ni təkləmək. Yəni Allah'a məxsus olan adları başqalarına qoymamaq, Allah'a məxsus olan sifətləri Allah yaratdığı məxluqlara şamil etməmək. Kəlmə tövhidin qısa və konkret mənası budur. Amma La ilahe illallah kəlməsinin mənası, ən doğru mənası, Əhl-i Sünnə və Cəmaanın icma etdiyi mənası odur ki, La ilahe illallah mənası odur ki, Azərbaycan dilində Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur. Haqq ibadət olunan yoxdur. Bəzi sufi təriqətləri kimi və yaxud da bidət firqələri kimi bu belə tərcümə olunmur ki, Allahdan başqa ilah yoxdur və yaxud da Allahdan başqa məbud yoxdur. Çünki bu həddi zatında qadağadır bu cür tərcümə eləmək. Nəyə görə? Çünki Allahdan başqa bugünkü gündə çox ibadət edilənlər var. Onda belə çıxır ki, o ibadət olunanlar nə ibadət olunursa deməli onda haqqdır. Əgər belə tərcümə olunsa, bunun mənası belə gəlir ki, onda nə ibadət olunursa deməli haqqdır. Deməli ibadət olunanların hamısı haqqdır. Nə ibadət olunursa hamısı Allahdır. Belə mənaya gəlir. Ona görə bu qeydi qoymaq mütləq lazımdır. Allahdan başqa ibadətə layiq, haqq, məbud, ibadətə layiq, haqq, məbud yoxdur. Çünki bugünkü gündə insanlar var, qəbirlərə ibadət edirlər. Ölmüş insanları ilahlaşdırırlar. Onlara ibadətin hər hansı bir növünü sərf edirlər. Və yaxud da tavaf edirlər, və yaxud dua edirlər, və yaxud gedib sürtünürlər. Və yaxud da gedib orada dua edirlər, nəzir verirlər. Və kimisi inəyə, kimisi camışa, kimisi kərtənkələyə, kimisi tovuz quşuna, kimisi ağaca, daşa ibadət edir. Bunların hamısı batil məbudlardır. Batil ibadət olunanlardır. Haqq etmədiklərinə görə ibadəti yeganə haqq eləyən uca olan Allah Azza ve Celle'dir və ondan başqa heç bir şey ibadətin hər hansı bir növünü sərf etmək olmaz. Deməli, La ilahe illallah kəlməsinin ən doğru mənası odur ki, Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur. Allahu aləm.